Bura ise hamamın karafukasıdır, hamama giriş olan tərəf. Divarın o üzündən naskoz beyanı keçən şunur. Deməli, iki dənə, iki cüt fukulisatilindir. Gəlir burada primçik olur, yenə paylanır o biri tərəfə. Bir taniyasıdır. Uzun şunur isə razetkaların bir taniyasıdır. Bu, o pişi gələn bir taniyadır, bura giriş. Deməli, 1, 2, 3, 4 dənə. Üçü yuxarıdan gəlir, biri altdan yuxarı gedir. Ucları ax skoçla bağlanmış şunurlar. Bunlar lamskalara gedən şunurlardır. Ondan sonra yenə 3 dənə ucları ax skoçla skoçlanmış topalar var. Bunlar ikisi tək rejimdir, biri iki rejimdir. İki rejimli də bir qırmızı, bir göy, bir qara şunur var. Onun da qırmızı ilə qarası faza olacaq, göy isə yasına, kakfizəkdə nol. Bu isə axs qoşlar olmayan şunurlar da razetkalara aid olan şunurlarımızdır.